Ukraynada baş verən məlum müharibədə Amerika və Rusiyanın maraqlarının toqquşması hər iki ölkənin hərbi gücünün müqayisəsini yenidən gündəmə gətirdi. Bu gün də belə müqayisələrdən biri olan F-35 ilə Su-57-ni nəzərdən keçirəcəyik. İlk öncə gəlin bu təyyarələrin inkişaf yolunu nəzərdən keçirək, daha sonra isə dəyərləndirməyə başlayaq. İlk öncə başlayaq Su-57-dən. 1980-ci illərdə Sovet İttifaqı növbəti illərdə istifadə edilməsi üçün yeni nəsil qırıcı təyyarələrin hazırlanmasına ehtiyac duyurdu və yeni təyyarələrin ön cəbhə döyüş təyyarəsi kimi MiG-29 və Su-27-ləri əvəz etməsi gözlənilirdi. Bu gözləntilər çərçivəsində MFI proqramı başladıldı. Nəticədə Mikoyan firmasının MiG-144 layihəsinin təkmilləşdirilməsi qərara alındı. Sovet İttifaqının dağılmasından sonra isə maliyyə çatışmazlığı səbəbilə 144 proqramı davamlı olaraq təxirə salındı və ilk uçuş 2000-ci ilə qədər gecikdi. Daha sonra 144 layihəsi ləğv edildi və yeni nəsil döyüş təyyarələrinin istehsalı üçün PAKVA proqramına start verildi. Rusiyanın bu layihədən gözləntisi o idi ki, Qərbin Eurofighter və F-22 Raptor təyyarələrinə bənzər bir təyyarə istehsal etsin. Yeni başlanan PAKVA layihəsinə Mikoyan, Sukhoi və Yakovlev firması olmaqla 3 firma qatıldı və sonda Sukhoi firması seçildi. 2017-ci ildə ilk dəfə olaraq T-50 kimi tanınan qırıcının seriya adı rəsmi olaraq elan edildi və təyyarə Su-57 təyinatını aldı. 2011-ci ildən başlayaraq sınaq uçuşları edən qırıcının istismara verilməsi zaman-zaman ertələnsə də ilk partiyası 2020-ci ildə hərbi hava qüvvələrinə təslim edildi. Rusiya 2021-ci ilin iyulunda hər il 12 ədəd Su-57 döyüş təyyarəsi alacağını açıqlamışdı, amma yaşanan bəzi problemlərdən dolayı bu alqı-satqı gerçəkləşmədi. Onu da deyim ki, 2019-cu ildə baş verən sınaq uçuşu zamanı Su-57 təyyarəsi qəzaya uğramışdı. Görünən odur ki, Rusiya 5-ci nəsil təyyarə istehsalı barədə çətinliklər yaşayır. Son olan məlumatlara görə isə hal-hazırda Rusiyanın inventarında 14 ədəd Su-57 döyüş təyyarəsi var və Rusiya mənbələrinə görə artıq Su-57-lər Ukraynada aktiv şəkildə istifadə olunur. Lockheed Martin şirkətinin istehsalı olan F-35 Lightning təyyarəsi isə həm hava üstünlüyü, həm də hücum missiyalarını yerinə yetirmək üçün dizayn edilən tək oturacaqlı, tək mühərrikli, bütün hava şəraitində fəaliyyət göstərə bilən, stels qabiliyyətli, çox funksiyalı 5-ci nəsil qırıcı təyyarə ailəsidir. O həmçinin kəşfiyyat və müşahidə əməliyyatlarını effektiv şəkildə həyata keçirə bilir. F-35-lər 2001-ci ildə vahid hücum təyyarəsi proqramı çərçivəsində yaranmışdır. Belə ki, proqrama Boeing firması X-32 modeli ilə Lockheed Martin firması isə X-35 modeli ilə qatılmışdı. McDonnell Douglas firması da proqrama öz modeli ilə qatıldı, amma model mürəkkəbliyi səbəbilə rədd edildi. Seçimlərdə X-35 layihəsi rəqib X-32-yə qalib gəldi və F-35 Lightning 2 kimi istehsala verildi. X-35A ilk dəfə 24 oktyabr 2000-ci ildə test edildi və səsdən sürətli uçuş keyfiyyəti, idarə etmə, məsafə və manevr etmə performansı nəzərdən keçirildi. Vahid qırıcı proqramı sistemlərinin inkişafı mərhələsinə keçərkən F-35 təyyarəsinin yaradılması üçün X-35 prototipində bəzi dəyişikliklər olundu. Uçuş avionikası sisteminin yerləşdirilməsi üçün gövdənin ön hissəsi 13 sm uzadıldı, üfüqi stabilizatorlar tarazlığı və nəzarəti qorumaq üçün 5 sm arxaya köçürüldü. Son mərhələyə gəldikdə isə X-35 prototipinin 3 variantı istehsal edildi. F-35A normal enmə-qalxma sisteminə sahib variant, F-35B şaquli enə bilən variant və dəniz donanması üçün nəzərdə tutulan F-35C. Amerika hərbi hava və dəniz donanmasındakı F-16, A-10, F-18, AV-8B kimi qırıcıları, Britaniya isə Harrier qırıcılarını F-35-lərlə əvəz etməyi düşünürdü. A-1 olaraq adlandırılan ilk F-35A ilk uçuşunu 15 dekabr 2006-cı ildə həyata keçirdi. 2006-cı ildə uçuş etməsini, amma texniki səbəblərdən dolayı 2010-cu ilə qədər seriyalı istehsalı həyata keçirilə bilmədi. Əslində Su-57-lər F-22 Raptorlara rəqib olaraq göstərilir, amma bu gün onu F-35-lərlə müqayisə ediriksə, ilk öncə fiziki fərqlərindən danışaq. Belə ki, Su-57 ölçü baxımından F-35-lərdən daha iridir. Amma onu da deyim ki, qırıcının iri ölçüyə sahib olması onun ən yaxşı olması demək deyil. Birazdan bunlara da toxunacağıq. Su-57 2 mühərriyə, F-35-lər isə tək mühərriyə sahibdir. Ümumi olaraq hər iki təyyarənin özəlliklərini ekranda görürsüz. Amma gəlin görək, bu rəqəmlər bizə əslində nələr deyir? F-35-lər tək mühərrikli olmasına baxmayaraq istifadə etdiyi F-135 mühərriki sayəsində iki mühərrikli təyyarələrlə demək olar
var ki, eyni performansı göstərir və radarlara görünmə qabiliyyəti minimum olan 5-ci nəsil çox məqsədli multirol sisteminə sahib bombardman təyyarəsidir. Onun missiyası əsasən düşmən ərazisinə sızmaq və kritik yer hədəflərini vurmaqdır. Amma lazım gəldikdə isə hava-hava döyüşlərinə də girə bilir. Digər tərəfdən isə Rusiyanın PAKVA proqramı çərçivəsində inkişaf etdirdiyi Su-57 döyüş təyyarəsi Super Cruise dediyimiz afterburner sistemi istifadə etmədən səsdən yüksək sürətə çatmaq qabiliyyətinə malikdir. Bu da onu hava-hava döyüşləri üçün əvəz edilməz edir. F-35-lərin Su-57-lərə nisbətən daha az radara görünmə qabiliyyətinə sahib olduğu bildirilir. Təbii ki, bu təyyarənin tamamilə kabus təyyarə olması yox, hansının radarlara daha az görünməsi məsələsidir. Belə ki, Su-57 əslində rusların iddia etdiyi qədər stealth deyil. Yəni radarlardan gizlənmə kimi bacarığı ya yoxdur, ya da F-35-lər qədər deyil. Əslində bu iki qırıcını müqayisə etmək də düzgün deyil, çünki dediyim kimi onların təyinatı da fərqlidir. Biri hava-hava döyüşləri üçün nəzərdə tutulub, digəri isə bombardmançı təyinatlıdır. Buna görə də onların hər hansı bir müharibədə üz-üzə gəlmələri ehtimalı aşağıdır. Amma məsələ radarlarda görünüb görünməmək söhbətidirsə, hə, F-35-lər bu məsələdə Su-57-lərə görə daha yaxşıdırlar və rəqib hava məkanına səssiz girib, səssiz də çıxa bilərlər. Çünki birincisi, Su-57-lərdə daha əvvəl Su-35-lərdə istifadə edilən Saturn mühərrikləri istifadə edilir. Köhnə mühərrikdən istifadə Su-57-nin yalnızca məhsuldarlığını azaltmır, həm də gizliliyə mənfi təsir göstərir. Həm də ki, təyyarənin stealth bacarığı təkcə sahib olduğu texnologiya ilə deyil, sahib olduğu mühərriklərlə də ölçülür. Yəni stealth olmayan təyyarələr üçün nəzərdə tutulmuş 4-cü nəsil mühərriklərlə təchiz olunmuş Su-57-lərin radarlarda görünüb görünməyəcəyi də sual altındadır. İkincisi də ki, Su-57-nin rəqabətdən geri qalmaqda davam etməsi təkcə gizlilik ilə əlaqəli deyil, həm də avionikası ilə əlaqəlidir. Belə ki, Rusiya hökuməti qırıcının uçan superkompüter olan F-35-lər kimi tam 360 dərəcəlik sensor əhatə dairəsinə malik olduğunu iddia etsə də, əslində rusların bu sahədə hələ də sıxıntıları var. Həm də ki, 2014-cü ildə Krım hadisələrindən sonra Rusiyaya tətbiq olunan sanksiyalar onların bu yöndə inkişafına ciddi təsir göstərmişdi. Yəni, Su-57-yə dünyanın ən pis 5-ci nəsil qırıcısı deyə bilərsiniz, amma bu heç də onun heç bir işə yaramayan döyüşçü olması demək deyil. Aerokosmik ekspert Steve Trimblin qeyd edir ki, Rusiyanın gizliliyə olan marağı Amerikanınki qədər güclü deyil. Ona görə də onlar məxfilik məsələlərində qalib olmaq istəmirlər. Bunun əvəzində isə onlar Su-57-ni bombardman qabiliyyətinə malik, hiyləgər və bacarıqlı qırıcı etməyə çalışırlar və bu baxımdan da uğurlu görünürlər. Əslində Su-57-ləri heç 5-ci nəsil qırıcı təyyarə qrupuna daxil etmək də olmaz. Çünki 5-ci nəsil qırıcıların sahib olduğu bir neçə özəllik var ki, bunlar Su-57-lərdə yoxdur. Əvvəla 5-ci nəsil qırıcılar radarlara daha az görünür ki, radarlara tamamilə görünməyən qırıcı yoxdur. Əsas məsələ radarlara hansı məsafədən görünüb görünməməkdir. 5-ci nəsil qırıcılar digər qırıcılara nisbətən daha çox stealthdirlər. Yəni biri var 800 km-dən radarlara görünsün, bir də var 40 km-dən. Yəni radar qırıcını görmədən qırıcı radarın əhatə dairəsini görə bilirsə, rahatlıqla o qırıcının stealth olduğunu deyə bilərik. Bundan əlavə 5-ci nəsil qırıcılar termal sensorlara da görünməməlidir. Termal sensorlar gözlə görünməyən hədəfləri yaydıqları istiliyə əsasən müəyyən edir. Termal sensorlarla yanaşı bu qırıcılar elektromaqnit radarlara da görünməməlidir. Belə ki, kabellərdən enerji axını keçdiyi zaman bu enerji ətrafında elektromaqnit sahəsi yaradır. Bu sahənin də elektromaqnit radarlarda görünməsi daha zəif olmalıdır. Bundan əlavə çox inkişaf etmiş 5-ci nəsil qırıcılarda passiv sensorlar daha çox olmalıdır və süni intellekt texnologiyası yüksək səviyyədə olmalıdır. Bəs aktiv və passiv sensorlar nədir? Aktiv sensorlar özündən bir infraqırmızı şüa yayırlar və şüanın əks olunması ilə orada bir cismin, hədəfin olduğunu müəyyən edirlər. Məsələn, radarlar aktiv sensorlardır. Passiv sensorlar isə ətrafdan gələn şüaları, radiasiya dalğalarını müəyyən edir. Ayrıca dedik ki, 5-ci nəsil qırıcılar yüksək səviyyədə təchiz edilmiş süni intellektə sahib sistemə sahib olmalıdırlar. Ki, süni intellektlə təchiz edilmiş təyyarənin idarəetmə sistemi həm ətrafdan gələn təhlükələr barədə, həm ərazidə olan düşmənin hava hücumundan müdafiə sistemləri barədə, həm də təyyarədə baş verən nasazlıqlar barədə pilotu məlumatlandıra bilsin. İndi isə özəllikləri saydıqdan sonra gəlin görək bu özəlliklər Su-57-də varmı, yoxsa yox? İlk olaraq dedik ki, 5-ci nəsil qırıcılar radarlarda daha az görünməlidir. Amma Su-57-nin qanadlarına baxdığımız zaman dədə-baba qaydasında bərkidilən bu boltlar onun radarlarda görünməyəcəyinə zəmanət vermir. F-35-lərdə isə parça birləşmələri çox zərifliklə işlənmişdir.
Daha sonra dedik ki, 5-ci nəsil qırıcının termal radarlara görünməsi daha zəif olmalıdır. Amma Su-57-yə baxdığımız zaman 4-cü nəsil təyyarə mühərriyi ilə bunun da mümkün olmadığını görürük. Çünki bayaq da dedik ki, Su-57-lər Su-35 mühərrikləri ilə təchiz edilmişdir. Gələcəkdə Su-57-nin 5-ci nəsil İzdeliya mühərriyi ilə təchiz olunacağı deyilir. Amma hal-hazırda vəziyyət budur. Amma F-35-in sahib olduğu mühərrik sayəsində təxminən 25-30 dəqiqə termal modda uça bildiyi deyilir. Yəni F-35 bu müddət ərzində tam stealth modda fəaliyyət göstərərək düşmən ölkəyə girib əməliyyatları icra edib çıxa bilər. Və bu müddət ərzində də termal radarlara sahib düşmən qırıcıları onu müəyyən edə bilmir. Və bu özəlliyin də dünyada təkcə F-35-lərdə olduğu deyilir. Elektromaqnet gizliliyə gəldikdə isə qeyd etmək lazımdır ki, Su-57-nin elektronik sisteminin daha da yaxşılaşdırılması bahalı bir prosesdir və Rusiyanın hal-hazırki vəziyyəti və müharibəni də nəzərə alsaq, yaxın vaxtlarda Su-57-nin F-35 qədər elektromaqnet gizliliyə sahib olması gözlənilmir. Ayrıca Lockheed Martin firması tərəfindən F-35-lər üçün hazırlanmış yüksək performanslı və çox funksiyalı EOS elektrooptik hədəfləmə sistemi qırıcıya hava-hava və hava-yer hədəflərini asanlıqla müəyyən edib nişan almağa yardım edir. Yüksək sürətli fiberoptik interfeys vasitəsilə təyyarənin mərkəzi kompüterinə qoşulan bu sistem qırıcının gövdəsinə yerləşdirilmişdir. İnfraqırmızı axtarış və izləmə funksiyalarını özündə birləşdirən EOS sistemi F-35 pilotunu mövcud vəziyyət ilə bağlı informasiyalar ilə təmin etməklə yanaşı, kəşfiyyat aparmağa, eyni zamanda lazer və GPS dəstəkli sursatlardan dəqiq istifadə etməyə imkan verir. Deyə bilərsiniz ki, o boyda qırıcını qaldırdın, vurdun yerə. Bəs Su-57-nin müsbət yanları nələrdir? Doğrudur, Su-57 F-35-lər qədər stealth olmaya bilər, amma digər funksiyaları daha yaxşı səviyyədə dizayn edilmişdir. Məsələn, Su-57-yə quraşdırılmış radarlar, həmçinin burun hissəyə quraşdırılmış X-band ISR radar sistemi və ATOL infraqırmızı axtarış sensoru qırıcıya böyük bir baxış sahəsi verir. Bunun da sayəsində gizlənmiş rəqiblərini müəyyən edə bilir. Su-57 bazarda olan texnoloji cəhətdən ən inkişaf etmiş 5-ci nəsil qırıcı olmaya bilər, amma bu layihə Rusiyanın yüksək qabiliyyətli döyüş təyyarələrinin yaradılması üçün uzun bir tarixinin məhsuludur. Belə ki, Su-57-yə cavabdeh şirkət eyni zamanda Su-35 kimi uğurlu 4-cü nəsil qırıcılarda istehsal edir. Bununla yanaşı, hava-hava döyüşləri üçün nəzərdə tutulduğu üçün Su-57-lərin akrobatik performansı daha yaxşıdır. Yəni Su-57-nin uğuru gizliliyə önəm vermələri deyil, daha çox hava-hava döyüşlərinə uyğun dizayn edilməsidir. Su-57-nin 3D itələmə vektoru qırıcıya böyük manevr imkanı verir və daha aşağı sürətlə akrobatik hərəkətlər yerinə yetirə bilməsi onu F-35-lər və J-20 qırıcılarına görə daha üstün edir. İtki vektoruna nəzarət pilota son dərəcə kəskin dönüşlər etməyə və silah sistemlərini dəqiqliklə istifadə etməyə imkan verir. Amma dediyim kimi, təyyarəyə 5-ci nəsil deyəcəksinizsə, onun maksimum dərəcədə stealth olması və əvvəlki saydığım özəlliklərə sahib olması mütləqdir. Sonda bu analizin nəticələrinə baxsaq, Amerikan F-35-ləri Su-57-lərə görə daha üstün keyfiyyətlərə sahibdir. Su-57-lər üçün 5-ci nəsil demək hələ ki tezdir. Dediyim kimi, Rusiya 5-ci nəsil qırıcı istehsalı barəsində çətinliklər yaşayır. Amma Su-57-ni inkişaf etdirməklə yanaşı, yeni Su-75 Checkmate modeli üzərində də çalışırlar və Su-75-in F-35-lərə əsl rəqib olacağını bildirirlər. Bəs sizə görə Rusiya 5-ci nəsil qırıcı istehsalı mövzusunda uğurlu ola biləcəkmi? Fikirlərinizi rəylərdə bildirməyi və videonu bəyənməyi unutmayın. Hələlik.